Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Yeni bir mənzil təqdimatına gəlmişik. Qanuni iki otaqlı. Xırdalanın ən böyük yaşayış kompleksində Av Parkda yerləşir. 16 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Çəkişə başladıq mənzilimizin dəhliz hissəsindən giriş qapımızdır. Giriş qapı seyf qapı ilə əvəzlənib. Şəxsi istifadə üçün təmir olunmuş bir mənzildir. Wi-Fi kimi var. Mənzildə demək olar ki, yaşayış olunmayıb. Dekorumuz, divarda dekorumuz. Keçək otaqlarımızla tanış olaq bir-bir. Burada yerləşir. Əslində qonaq otağımızdır. Prosta ev sahibi buranı yataq dəstəsini bu hissəyə yığıb. Bura əslində qonaq otağıdır. Hər bir əşyada qiymətə daxildir. Kondisionerimiz, podokoniklərimiz mərmərdəndir, radiatorlarımız quraşdırılıb. Spotlarımız, dekorlu işıqlarımız. Burada yerləşir ümumi sanitar qovşağımız. Kərməqranat olan hər bir hissə isti poldur. Kərməqranatlarımız isə Hindistanındır. Yəni yerli material deyil. Asma unitazımız, bütün aksesuarlarımız quraşdırılıb, tam hazır vəziyyətdədir. 65 kvadrat ümumi sahəsi, qanuni 3 pəncərəli iki otaq mənzildir. Mətbəximiz də yığılıb, tam hazır vəziyyətdədir. Qazı aspiratoru, moykası və sonda tanış olaq yataq otağımızla. Yataq otağında eyvana çıxışımız var. Binanın sürətli lifti, qazı su işığı fasiləsizdir. Ümumi sahəsi 65 kvadrat, start qiymət 95 min manat təyin olunub. Real müştəriyə cüzi endirim nəzərdə tutulub. Bu günü bu qədər. Sağ olun.